Niyə bu qədər günahdan danışırıq? Niyə bu qədər tövbədən danışırıq? Məgər başqa problemimiz var bizim? Problemimiz günah deyilmi? Günah. Biz deyirik günah. Bəzən günah deyən zaman düşdürür ki, yəni axirət, cəhənnəm. Din deyən zaman gözümüzün qabağına, dindar deyən zaman gözümüzün qabağına namaz, oruc, təsbih, mühür Quran belə oxuma, belə şeylər. Amma bəlkə də bir qədər o bariyerləri biz kessək, biraz o pərdələri açsaq başqa bir şey yaranacaq gözümüzün qabağında. Din dediyimiz zamanda ki o tespini, o cənamızı bir qoyaq bir kənara. Din yəni insanın yaşam tərzi İnsanın yaşamaq üçün, doğru yaşamaq üçün olan nizamnaməsi. Din Allahın görmək istədiyi doğru bir insan modelinin qanun qaydaları. Din ictimada insanların bir-biri ilə haqqlarını və hüquqlarını ödəməsi. Günah, yəni insan bədəni üçün düşmən olan mikrob kimi ruhumun və cəmiyyətimin mikrobu. İnsan bədəni üçün mikrob nə qədər düşməndir? Bir bədənə kimikrob düşdü, o bədəni parçalayacaq, məhv edəcək, öldürəcək. Günah yəni həmin o mikrob. Nəbirsə cürbəcür xəstəliklər var, cürbəcür xəstəliklərində mikrobu var. Mikropsuz xəstəlik olmur ki. O mikroblar xəstəlikləri yaradır, xəstəliklər də bədəni məhv eləyir. Allahın nizamı, bədən Allahın nizamıdır. Allahın nizamını dağıdır. Günah da insanın ruhunu və pak ictimasını dağıdır. Pak cəmiyyətini dağıdır. Günah yəni bu. Biz bu nöqtəyi nəzərdən inşallah gələm mövzularda niyyət etdim, gələn mövzularda bulara toxunaq. Günahı yəni bu cümlə bir adlandıra Başqa bir nənəc alacaq bizi üçün günah yani məni ilə sənin arasında ayrılıq salmaq. Mənimlə özümün arasında ayrılıq salmaq, cəmiyyətimin və insanlığımın mikrobi xəstəliyi.